Salam izleyiciler. Bu videoda bugünkü, yəni 21 iyunda keçirilmiş MİQ imtahanına ait, müəllimlərin işə qəbul imtahanına ait olan fizika suallarının izahını verəcəm. İzaha keçmədən qeyd edim ki, sualların hamısını əldə edə bilməmişəm. 35 sual əldə etmişəm və onların izahını verəcəm. Digər 5 sualı, əgər sizdə olarsa və yaxud yadınızdadırsa, mənə göndərə bilərsiniz. Həmçinin izaha keçmədən müəllim adını qazanan, bu şərəfli adı qazanan hər kəsi təbrik edirəm və uğurlar arz edirəm. Bu il müəllim adını qazana bilməyənlər də inşallah növbəti il qazanarlar. Mən sualları, yəni ardıcıl şəkildə yazmamışam, amma siz yəqin ki suallar yadınızdadır, yazdığınıza görə yoxlaya bilərsiniz. Burada birinci sual yazdığımda belə bir qrafik verib, üfüqə bucaq altı atılmadır və bizdən soruşur ki, cismin başlanıc sürətini tapın. Yəni V0 bərabərdir suala. Qrafikdən görürük ki, H-max bərabərdir 45 metr və L uçuş məsafəsi 240 metrdir. Bunlardan istifadə edib biz başlanıc sürəti tapacağız. Öncədən yazım ki, V bərabər ya da V0 bərabərdir ki, kökaltda Vx-in kvadratı üstə gəl Vy-in kvadratına. Yəni X və Y üzrə proyeksiyalarının kvadratları cəmidir. H-max-ın düsturunu yazsaq, H-max bərabərdir Vy-in kvadratı bölünsün 2J. Buradan Vy-i tapsaq, kökaltda 2J H-max. Yəni 2 vurulsun 10 vurak 45. Bu verir kök altta 900. Buradan alınır 30. Deməli x oxu üzrə proyeksiyası, yəni Vx-i tapdıq 30 metr bölək saniyə. Sonra L uçuşun düsturunu yazsaq, L uçuş bərabərdir 2 Vx Vy bölünsün J. Bu da bərabərdir 240-a. İki tərəfdən 2 ixtisar aparıram. Burada qalır 120. Alırıq Vy vurulsun 30, çünki Vx artıq 30 tapmışıq. Bərabərdir 120-ni 10-a vuranda 1200-ə. Sıfırlara aparanda 3 Vy bərabərdir 120-yə, alırıq Vy bərabərdir 40. Deməli x oxu üzrə proyeksiyası 30-dur, y oxu üzrə proyeksiyası 40-dır. O zaman V-ni tapsaq, kök altda kvadratları cəmi ilə 30-un kvadratı üstə gəl 40-ın kvadratı, 900 üstə gəl 1600. Cavab olur 2500, yəni 50. Deməli, başlanıc sürət 50 metr bölək saniyə bərabərdir. Diqqət elədirsə, öncə H-max-ın düsturundan Vy-i tapdıq. Sonra L uçuşun düsturundan Vx-i tapdıq. Ən sonda kök altda kvadratları cəmlərini topladıq. İkinci suala baxırıq. Burada, deməli, bizə belə bir qrafik verib. Temperatur həcmdən asılı qrafiki və Euler-Venn diaqramına uyğun bəndləri yazın deyir. Proses izobardır. İzobar olan AB-yə aiddir. Yəni VT-dən düz asılıdırsa bu izobar prosesdir. Proses izotermikdir. Bu temperaturun sabit olduğu BC-yə aiddir. Sıxlıq azalır hər ikisində. Çünki həcm artdığı üçün sıxlıq azalır. Konsentrasiya azalır yenə hər ikisində. Kinetik enerji artır. İzotermikdə kinetik dəyişə bilməz. Əslinə qalsa burada orta kinetik enerjidir və y-kinetikin düsturu 2/3 kt-dir. Yəni, temperatur sabit olanda sabitdir. Artan izobara aiddir, ona görə 5 də buradadır. Ola bilər ki, burada rəqəmlərin yerini dəyişik yazam. Yəni, 4 burada, kinetik enerji 4, bu konsentrasiya 5 ola bilər, amma tam cavab belədir. Deməli, izobardır. AB-yə aiddir izobar prosesdir və deməli, burada yazdığım qayda necədir? 5. AB-yə aiddir izobar prosesdir və kinetik enerji artır. Hər ikisinə aiddir sıxlıq konsentrasiya azalır və çünki həcm artdığı üçün sıxlığın düsturunu yazırıq M böl V, konsentrasiyanın düsturunu yazırıq N bölünsün V. Hər bir həcmdən tərs asılıdır. AB-də də, BC-də də həcm artdığı üçün sıxlıq konsentrasiya azalır. Kinetik enerji artır, aiddir yenə izobara, izotermikdir BC hissəsinə. Üçüncü suala baxsaq, bu da maraqlı suallardan biridir. Deməli, kütləsi 30 kg olan link dayaq üzərində tarazlıqdadır. Linkin uzunluğu L-dir, gərilmə qüvvəsini soruşur. Biz öncə bunun ağırlıq mərkəzini tapmalıyıq və ağırlıq mərkəzi tam ortasına düşür. 4-də 3 L buradırsa, deməli, ağırlıq mərkəzi 4-də 2 L-dir, yəni L-in yarısıdır. 4-də 3-dən 4-də 2-ni çıxırıq, bu bərabərdir 4-də 1 L-ə.
Deməli, ağırlıq qüvvəsinin qolu 4-də 1 L-dir. Əgər T-nin qoluna baxsaq, mən burada yaşıl rənglə götürüm. T-nin qolu isə elə 4-də 3 ilə bərabərdir. O zaman momentlər qaydasını yazırıq. Momentlər qaydasına görə yazırıq. Deməli, 4-də 3 L vurulsun T bərabərdir. 4-də 1 L vurulsun MJ-yə. Yəni ağırlıq qüvvəsinə. Ağırlıq qüvvəsinin qolu tam ortasına düşür və 4-də 3-ü bu tərəfdə olduğuna görə 4-də 1 L buradadır. Ona görə də biz 4-də 2-ni, yəni ortasını çıxdıq 4-də 3-dən, aldıq 4-də 1. Ağırlığın qolu bu qədərdir. Buradan iki tərəfdən L-ləri aparsaq, hər iki tərəfi 4-ə vursaq, alırıq 3T bərabərdir MJ-yə. T də bərabərdir MJ bölək 3. Yəni 30-u 10-a vururuq. 300 bölək 3-ə cavab olur 100 Newton. Deməli, gərilmə qüvvəsi 100 Newtona bərabərdir. Bunu bir də izah edirəm. T-nin qoluna baxırıq. 4-də 3 L-dir. Yəni linkin sol tərəfdəki hissəsidir. Ağırlığın qolu isə 4-də 1 L-dir. Bunu tapmaq üçün 4-də 1-dən 4-də 2-sin, yəni ortasını çıxdıq. Və sonra momentlər qaydasına görə T vurulsun 4-də 3 L bərabərdir. MJ vuraq 4-də 1 L-ə. Hesablayanda alırıq ki, T gərilməsi, yəni ipin gərilməsi 100 Newtona bərabərdir. Dördüncü sualda belə bir qrafik verilmişdi. Təxmini bura 2, bura 4 idi. Bizdən soruşur ki, bu qrafikdən istifadə edərək hansı fiziki kəmiyyətləri təyin etmək olar? Təcili tapmaq olar, çünki A bərabərdir, V minus V sıfır bölək T-dir. Burada da başlanğıc sürət sıfır olduğuna görə V bölək T götürə bilərik. Deməli, bir doğrudur. Doğrudur. Yer dəyişmən də tapa bilərik, çünki S bərabərdir. VT bölünsün 2 ilə, yəni fiqurun sahəsi ilə. 2 də doğrudur, amma qüvvəni təyin etmək olmaz. Çünki F bərabərdir MA düsturudur. Biz təcili bilsək belə, kütləni bilmiriksə, qüvvəni təyin edə bilmərik. Cavab 1 və 2-dir. Beşinci suala baxırıq. Yayların birləşməsidir. Deməli, bizə deyir ki, T1 bölək T2 nisbətin, yəni yayların periodları nisbətini tapın. Yaylı rəqqasın period, daha doğrusu rəqqasların period düsturunu yazsaq, 2 pi kök altında M bölünsün K'dır. Üzr istəyirəm. Öncə birinci dövrəyə baxırıq. 4 dənə yay paralel birləşib. Ona görə burada paralel birləşdiyinə görə birinci hissədə ümumi sərtlik 4K'dır. İkincidə sərtliyi tapmaq istəsək, bura 2K'dır, bu K'dır. 2 kaynaq K ardıcıldır. Ona görə K ardıcıl bərabərdir. K1, K2 bölək K1 üstəgəl K2 düsturunu işlətsək. 2K vurulsun, K bölünsün 3K. Bu da verir 3D 2K. Deməli, birinci dövrənin, yəni birinci sistemin sərtliyi 4K'dır. İkinci sistemin sərtliyi isə 3D 2K'dır. Və kütlələrə baxırıq. Ona görə öncə T1-i tapsaq. T1 bərabərdir 2 pi kök altında M1 bölək K1. Bu K1 4K'dır. M1 də 3M'dir. Ona görə yazırıq 3M bölünsün 4K'ya. T2-ni tapsaq, T2 bərabərdir 2 pi yerində kök altında M2 bölək K2. Bu K2-dir, M2 də 2M'dir. Ona görə 2M bölünsün 3D 2K. Bunu da böləndə, deməli, tərsinə dönəcək. 2-lər buradan ixtisar gedir və qalır 2 pi yerindədir. Kök altında 3M bölünsün K. Bizdən istəyir T1 bölək T2-ni. 2 pi'lər ikisində də var, ixtisar gedir. Ona görə T1-i olduğu kimi saxlayıram. 3M bölünsün 4K vurulsun. Bu eyni kökə daxil edirəm. İkincinin tərsi. 3M aşağıda, K'da yuxarıda. Yəni T2-ni tərsinə yazdım. Buradakı K'lar ixtisar gedir. 3M-lər gedəndə qalır kök altında 4-də 1. Buradan da alınır 2-də 1. Yəni T1 bölək T2 2-də 1-ə bərabər. Diqqətlədirsə, birinci 4 yay paralel olduğuna görə K1-i yazdıq 4K. İkincidə isə öncə ikisi paraleldir 2K, digər biri ardıcıl olduğuna görə bu düsturdan tapdıq ki, K2 bərabərdir 3D 2K. Sonra yaylı rəqqasın düsturundan T1-i tapdıq 2 pi kök altında 3M bölək 4K, çünki kütləsi 3M-dir. T2-ni tapdıq, T2 bərabərdir 2 pi kök altında 3M bölək K.
Ve sonra bunların nispetin tapanda kök altına saldı. 3 emler getdi, K'lar cilinde kaldı 4'te 1. Kökte de 4'te 1'den çıxdı 2'de 1. Altıncı sual. İki kondensator paralel birləşib, ikinciyə 7 dielektrik nüfusu 7 olan dielektrik daxil etsək, dalga uzunluğu necə dəyişir? Yəni kökləndiyi dalga uzunluğu necə dəyişir? Öncə elektromantik rəqslərində dalga uzunluğunu düsturun yazsaq, C vurulsun T'dir. Bu da C vurulsun 2 pi kök altı LC'dir. Çünki Thomson düsturundan periodun düsturu 2 pi kök altı LC'dir. İki dənə tutumu C olan kondensator ardıcıl birləşibsə, C1'i yazırıq. Yəni başlanğıcda tutum 2 C'dir. Ona görə biz lambda 1 yazsaq, burada deməli C vurulsun 2 pi kök altı 2 S vurulsun elde, yani S1'in yerine 2 S yazdım. Eğer ikinciye 7 daxil eləsək, o zaman S2 beraberdi, S üstüne gəl 7 S, 8 S'dir. Ona göre de lambda 2 beraberdi, S vurulsun 2 pi kök altta 8 S vuralım. Ve biz buradan lambda 2 bölü lambda 1'i tapsaq, S vuralı 2 pi ile ixtisar gelir, kök altta 8 S bölü 2 S'dir. 4 kalır, 4'ten de çıkır 2. Yani tutum 2S'den 8S'ye getdi. Bu neye göre oldu? 2 tane kondensator paralel birleşirse, eğer bu S, bu da S'dirse, burada ümumi tutum S1 beraber 2S'dir. Eğer ikinciye dielektrik daxil etse, o 7 defa arttı. Biri S oldu, biri 7S. İndi toplayanda oldu 8S. Tutum 8 defa arttığı için dalga uzunluğu daha doğrusu 8 yok, 4 defa artır. Yani 2S'den 8S'ye geldi. Ona göre dalga uzunluğu da kök altta 4, yani 2 defa artar. Bu sualın cevabı 2 defa artar. Sonra 7. suala bakırıq. 3 kilogram kapalı qab verilib burada. Qabda təzyiq sabit saxlamaqla 3 kilogram ideal qazın yarattığı temperatur 360 Kelvin'dir. Deyir ki, nə qədər qaz çıxarılmalıdır ki, temperatur 600 Kelvin olsun. Və yaxud da ki, sual bu şəkildə də ola bilər. Prosesin sonunda temperatur 600 Kelvin olarsa, nə qədər qaz çıxarılır? Biz öncə Mendeleev klaperon tənliyi yazırıq. PV bərabər mu RT, yəni M bölünsün M RT. Buradan təzyiqlər bərabər olduğuna görə P-ni tapanda P bərabərdir MRT bölünsün VM. Təzyiq bərabər dediyimizə görə yazırıq 3 vura 360, yəni T1 M1 bərabərdir 600 vurulsun M2-yə. Öncə nə qədər kütlə qalıb bunu tapaq. Buradan M2-ni tapanda M2 bərabərdir 3 vura 360 bölünsün 600. Bunlar gedirik sonra 6-ya ixtisar aparsaq burada 10 qalır, burada 6. 18 bölək 10 cavab 1.8. Yəni son kütlə, prosesin sonunda qazın kütləsi 1.8 kiloqramdır. Bizə deyir nə qədər qaz çıxarılıb oradan. Ona görə M1 çıxaq, M2-ni tapırıq. Yəni 3-dən çıxırıq 1.8-in. Cavab olur 1.2 kiloqram. Yenə qeyd edirəm, təzyiqlər bərabər olduğuna görə yazdıq. M1 T1 bərabərdir M2 T2-yə. M1-in yerinə 3, T1-in yerinə 360 yazdıq. M2-nin yerinə M2 yerindədir, T2-nin yerinə 600. Buradan tapdıq ki, prosesin sonunda kütlə 180 qrama bərabərdir. 180, ya da 1.8 kilograma bərabərdir. Nə qədər qaz çıxarılıb dediyinə görə 3-dən 1.8 çıxdıq, 1.2. 8-ci suala deyir ki, 10 litrlik qabdır. Bu qabda nisbi rütubət 60%-dir. İzotermik olarak sıxaraq qabı 8 litre çatdırsaq, nisbi rütubət nə qədər olar? Ümumiyyətlə, nisbi rütubət qabın həcmi ilə tərs mütənasibdir. Bu sıxlığa görədir. Çünki fi bərabərdir. Rho bölək, rho 0 vuraq 100-dür. Rho'nun yerinə M böl V yazsaq, bura yazarıq M bölünsün. Rho, daha doğrusu M bölünsün. V vurulsun. Rho 0 vuraq 100. Yəni həcmdən tərs asılıdır. Həcmlər tərs asılı olduğuna görə biz bunu tənasib olaraq belə yazırıq. Əgər 10 olanda 60%-dirsə, 8 olanda x-dir. Tərs olduğuna görə qarşı-qarşıya vururuq. Yəni 10 vuraq 60 bərabərdir 8x-ə. Buradan x-i tapanda 600 bölünsün 8. 4-ə ixtisar aparsaq, burada qalır
Deməli 150 burada qalır 2, 150-ni də 2-yə böləndə 75. Həcm 10-dan 8-ə gəldiyinə görə nisbi rütubət artdı. Tərs asılıq olduğuna görə qarşı-qarşıya vurduq. 10-u 60-a vurduq, bərabər elədik 8 vuraq x-ə. 9-cu sualda bizdən soruşur, hansı qüvvələrin işi müsbətdir? Cisim mail müstəvi üzərində bərabər təcillə qaldırılır. Burada ağırlıq qüvvəsinin istiqamətini tapsaq, ağırlıq qüvvəsi hərəkətə əks yönəlib, yəni kör bucaqdır. Ona görə ağırlıq qüvvəsinin işi mənfidir. Sürtünmə qüvvəsinin işi hər zaman mənfidir. Reaksiya qüvvəsi heç bir vaxt iş görə bilməz, çünki hər ikisi perpendikulyardır. Burada sürtünməni qeyd edirəm. F sürtünmə belə, reaksiya belədir. Bu da F dartıdır. Bərabər təcillə qaldırıldığı üçün burada dartı qüvvəsinin işi müsbətdir, əvəzləyici qüvvənin işi müsbətdir. Çünki hər ikisi hərəkət istiqamətindədir. Cavab 4 və 5. Yenə qeyd edirəm, sürtünmə hər zaman mənfi iş görür. Ona görə sürtünməni atdıq. Ağırlıq hərəkətin əksinə yönəldiyinə görə, yəni kör bucaq əmələ gətirdiyinə görə mənfi iş görür. Reaksiya onsuz da iş görə bilməz. Bərabər təcillə qaldırıldığı üçün dartı qüvvəsi və əvəzləyici qüvvə müsbət iş görür. Bu da maraqlı suallardan biridir. Sualda, deməli, qab birləşdirilib. Bu 2 litrlik qab doludur maye ilə. Digər qab 12 litrlikdir. Burada bir A nöqtəsi deyək. Bizə deyir, K çarını açsaq, təzyiq necə dəyişər? Burada həcmin saxlanması qanunundan istifadə edəcəyik. Qırıq-qırıq xətlərlə verildiyi üçün hündürlüyü eyni götürürük. Başlanğıcda yaza bilərik. Bir də həcmin düz durun yazsaq və bərabərdir S vurulsun H-dır. Əgər birincinin, bu qabın həcmi 2 litr, bu 12 litrdirsə, deməli sahə 6 dəfə çoxdur. Bu qabın oturacağının sayısını S götürsək, bunu götürməliyik 6S. K kranının bağlı vəziyyətində buradakı suyun həcmi, yəni V su bərabərdir, H vurulsun S-dir. H buradakı suyun hündürlüyüdür, S də qabın oturacağının sahəsi. Krana çandan sonra deyək ki, maye bura qədər ikisində də olsun. Bu, bir də sualın şərtində deyir ki, bu birləşmə hissəsinin həcmi nəzərə alınmır. İndi hər ikisində kiçik haş olacaq. O zaman həcmin saxlanmasına görə yazırıq. 6S vurulsun kiçik haş üstə gəl. S vurulsun kiçik haş. 6S vuraq kiçik haş buradakı mayədir. S vuraq kiçik haş da buradakı. Bərabərdir. Haş vurulsun S-ə. Buradan 7S vuraq haş bərabərdir. Haş vuraq S-ə. S-lər gedəndə alırıq. H bərabərdir 7 haşa. Yəni, hündürlük 7 dəfə azalır. H bərabərdir. H bölünsün 7-dir. Hündürlük 7 dəfə azalıbsa, deməli, P bərabərdir ρJ H olduğuna görə təzyiq də 7 dəfə azalır. Deməli, bunu həcmin saxlanma qanununa görə həll elədik. Başlanğıcda mavi rənglə qeyd eləmişəm, 2 litrlik qab doludur. Suyun həcmini belə tapdıq, H vuraq S və əgər 2 litrliyin oturacağının sayısı S-dirsə, 12 litrliyin oturacağının sayısı 6S-dir. 6 dəfə çoxdur, çünki hündürlüklər eynidir. Əgər kranı açsaq, bu dəfə yaşıl rənglə qeyd eləmişəm, böyük qabda 6S vuraq H-dır, kiçik qabda S vuraq H-dır. İkisini toplayanda H vuraq S-i verməlidir, çünki maye dəyişmir. Onda 7SH bərabərdir HS. Buradan alırıq, kiçik H bərabərdir. H bölə 7. Hündürlük 7 dəfə azaldığı üçün oradakı təzyiq də 7 dəfə azalıb. Cavab 7 dəfə azalardı. Sonra statikaya aid daha bir sual, 11-ci sual. Burada deməli, 30 Newtondan dartılır, cismin səthə göstərdiyi təzyiqi hesablayın deyir. Burada tərpənən blok olduğuna görə burada 30 Newtondursa, bu da 30 Newtondur. Deməli, cismin üzərindən ümumi 60 Newtondan dartırıq. Öncə F təzyiqi tapsaq, F təzyiq bərabərdir, MJ çıxılsın F, bu da bərabərdir. MJ 10 kilogramdır, 100 çıxılsın 60, bərabərdir 40 Newton. 40 Newton təzyiq qüvvəsi var. P-ni də tapsaq, F təzyiq bölünsün S-dir, 40 bölünsün, 100 kvadrat santimetri kvadrat metrə çevirəndə bu bərabərdir. Deməli, 100 vuraq 10 üstü mənfi 4, yəni 0 tam 1/100
kvadrat metr. Gətirib bölürük 0-dan 100-ə 1-ə. Cavab olur 4000 Pascal ya da 4 kilo Pascal. Testdə cavab 4 kilo Pascal olmalıdır. Deməli, burada bir də izah edirəm. Tərpənən blok olduğuna görə, əgər sağ tərəfdən 30 Newtonsa, soldan da 30 Newton dartır. Ümumi cismin üzərindən 60 Newton dartırıq. Cismin öz kütləsi 10 kilogram olduğuna görə 100 Newton'dur MC'si. 100'dən 60'ın çıxdı 40. Təzyiq qüvvəsi 40'dır. Sahəsi 0'dan 1'dir. Yəni kvadrat metrə çevirdik. 40'ı da 0'dan 1'ə böləndə cavab oldu 4 kilo Pascal. 13-cü sual. Kapilyar boruda qalxan mayenin həcminin borunun diametrinin asılı qrafikansıdır. Həcmin düsturun yazsaq V bərabərdir. PD vuraq sigma bölünsün rojedir. Yəni, kapilyar boruda qalxan mayenin həcmi borunun diametri ilə düz mütənasibdir. Bu hazır düsturdur. Ən maraqlı suallardan biri budur. Bu yaxınlarda hərfləndirmə üsulu ilə müqavimətin tapılmağını keçmişdim. Yəni, videonu paylaşmışam. Burada da hərfləndirmə üsulu ilə həll edəcəyim. İlk öncə bizə deyir ki, açar-açıq olduqda ümumi tutum S1-dir, qapalı olduqda S2-dir, S1 bilə S2-ni tap. Açarın açıq vəziyyətində biz tutumu tapmaq istəsək, öncə bu iki hissəyə baxsaq. 2 S ilə 2 S ardıcıldır. Buradan S ardıcıl bərabərdir S bölü 2-dən. 2 S-ni 2-yə bölürük S. Bu dövrə bizə verir S. S ilə S paraleldir, bura oldu 2 S. Sonra buradakı 2 S ilə buradakı 2 S ardıcıldır. S ardıcıl bərabərdir S bölü 2. Yəni 2 S bölü 2 bu da bərabərdir S. Deməli, K açar açıq olanda ümumi tutum S-yə bərabərdir. Müəllimlər, diqqətli olun, bunu bir də izah edirəm. Yəni necə tapdıq bu S-ni? Öncə 2 S ilə 2 S-yə baxdıq. Qırmızı ilə dairə almışam. 2 S ilə 2 S ardıcıldır. 2 S-ni 2-yə böldüm, verdi S. Sonra buradakı S ilə yuxarıdakı S paralel olduğuna görə, yəni bu S paralel olduğuna görə İkisi bir yerdə verdi, 2S. Ardınca 2S ilə 2S ardıcıldı və ümumi tutum oldu S. Deməli, K açarının açıq vəziyyətində tutum S-yə bərabərdir. Mən burada digər yazıları silim ki, biz burada indi K açarının qapalı vəziyyətinə baxacağıq və əsas halda ilə K açarının qapalı vəziyyətidir. Yuxarıda bir dənə S verilib. Aşağıda da 2S və bir dənə də 2S. Əgər K açarın qapasaq, artıq burada hərfləndirmə qaydasını istifadə eləməliyik. Deyək ki, bura bir A nöqtəsi yazaq, burada B nöqtəsi yazaq və buradan davam edirik. A-nın qarşısına kondensator çıxana qədər yazırıq. Bura A, bu A-dır, bu da A-dır. Eyni qaydada burada A-dır, digər tərəfdən də burada A-dır. Yəni, qarşısına kondensator çıxana qədər A-nı yazırıq hər tərəfdə. Eyni qaydada sağ tərəfdə B yazdı. B-dən davam edirik. Qarşısına kondensator çıxan yerə B-ləri yazırıq. İndi, əgər hansısa bir kondensator hər iki tərəfi eyni hərf olarsa, onun nəzərə almırıq. Burada 2S tutumlu kondensator nəzərə alınmır. Yəni, orada potensiallar fərqi sıfırdır. Çünki iki tərəfinə də eyni potensial çatır. Yəni, A deyə bilər. Ya da iki tərəfinə də mənfi çatdığına görə onu nəzərə alınmır. Biz yalnız bu hissənin tutumunu tapacaq. Ona görə K açarı açıq olanda C2-ni tapmaq istəsək, bayaqçı qayda ilə 2C ilə 2C ardıcıldır. Bizə verəcək C. Bu ikisi bizə verir C. C ilə C paraleldir, bizə verdi 2C. Deməli, tutum oldu 2C. K açarı açıq olduqda ümumi dövrənin tutumu oldu C, qapalı olduqda isə 2C. C1 bölək C2 nisbətini istəyir, C bölünsün 2C, cavab olur 2-də 1. Tutumlar nisbəti 2-də 1-ə bərabərdir. Yenə qeyd edirəm, ikinci qayda hərflərləndirmə qaydası belədir. Hərfləri yerləşdirirsiniz, məsələn A-dan başladıq, qarşısına kondensator çıxana qədər bütün xətlərə A yazdıq. Buradan yazdıq A, davam elədik, buradan yuxarı A. Digər tərəfə də A. Və əgər bir kondensatorun iki tərəfi də eyni hərf olarsa, yəni ikisi də A düşərsə, demək ki, o kondensator tutumu sıfırdır. Çünki orada potensiallar fərqi sıfır olur və orada yük toplana bilməz. U sıfırdır, tutum da sıfırdır. Ona görə də biz ikinci halda yalnız bu qırmızı dairəyə aldığım hissəyə baxdıq və başlanıcıda tutum C1, sonra tutum 2C, C1, C
C2 ise 2 C olduğuna göre nispet oldu 2'de 1. Eğer hərflendirmə qaydasını tam anlamadısa, YouTube'da yazın, mən hərflendirmə qaydasını rezistorlar için izah eləmişim. Oradan baxa bilərsiniz. 14-cü sual. Bu da maraqlı suallardan biridir. Deməli, təcilin dartı qüvvəsindən asılı qrafiki verilmişdir. Bizə deyir ki, A nöqtəsinə uyğun deməli, əvəzləyici qüvvəni və sürtünmə qüvvəsini tapın. Qrafika diqqət etsəz, dartı qüvvəsi 5 newton olana qədər cisim yerindən tərpənmir. Demək ki, F sürtünmə bərabərdir 5 newtondur. Yəni 5-ə bərabər olduqdan sonra artıq başlayıb hərəkət etməyə. Və sürtünmə qüvvəsi dəyişməz, çünki eyni səthin üzərindədir. A nöqtəsində biz dartı qüvvəsini gördük 20-dir. Burada öncə bu nöqtə üçün kütləni tapsaq, A bərabərdir. F dartı çıxılsın, F sürtünmə bölünsün, M'dir. Bu düsturdan M'i tapsaq, F dartı çıxaq, F sürtünmə bölək A. Yəni, 25 çıxaq, 5 bölünsün, 4. 20-ni də 4-ə bölürük, 5 kilogram. Kütlə 5 kilogramdır. O zaman A nöqtəsində yazırıq, MA bərabərdir, F dartı çıxılsın, F sürtünmə, bu F əvəzləyici deməkdir. Burada da əslində kütləni tapmağa da ehtiyac yox idi. Elə birbaşa buradan dartının qiyməti 20-dir. Sürtünmə də 5-dir. Buradan tapmışıq. 20-dən 5-in çıxırıq 15. Deməli A nöqtəsində əvəzləyici qüvvə 15 newtondur. Sürtünmə qüvvəsi isə 5 newtona bərabərdir. Sürtünmənin 5 olduğunu hardan tapdıq? Çünki baxdıq ki, qrafik 5-ə çatana qədər təcil 0-dır. 5-dən sonra təcil yaranıb, deməli sürtünmə qüvvəsi 5 newtondur. Məsələn bu nöqtəyə qədər sürtünmə, bu sükunətdən başlayır. Sürtünmə dartıdan böyük olduğuna görə hərəkət eləmir və təcil yaranmır. Sürtünmə 5-dirsə, A nöqtəsində dartı qüvvəsi 20-dir. Dartı da sürtünmənin əksinə yönəlib. Ona görə də buradan əvəzləyicini tapanda və yeyinləşən olduğu üçün, yəni təcil artdığı üçün biz dartını sürtünmədən böyük götürürük. Ona görə də 20-dən 5-in çıxırıq 15 newtonda əvəzləyici qüvvədir. 15-ci suala baxırıq. Bu sualda deməli bizə deyir ki, F1 qüvvəni 4 dəfə artırıb, diametri və başlanğıc uzunluğu 2 dəfə azaltsaq, nisbi uzanma necə dəyişər? Nisbi uzanmanın düsturu epsilon bərabərdir delta L bölün L 0-dır. Delta L-in yerinə F bölünsün, K bölünsün, L 0 yazaq. F-i yerində saxlayıram. K-nın yerinə S-yə bölək L 0 bölünsün. L 0-dır. Deməli, burada öncə bunu belə yaza bilərik. F buraq L 0 bölünsün S-yə bölünsün L 0. Buradan L 0-lar gedəndə qalır F bölünsün S-yə. Bu da F bölünsün 4F bölünsün PD kvadratı Y. Yəni S-in yerinə PD kvadratı bölək 4 yazdır. Baxırıq ki, F-dən düz, D-dənsə kvadratik tərs asılıdır. F-i 4 dəfə artıranda, deməli, burada 4 dəfə artacaq. D-ni də 2 dəfə azaltsaq, kvadratı dəfə 4 dəfə də buradan artar. Ona görə cavab olacaq 16 dəfə artar. Çünki bu epsilon 1 olsun. Biz epsilon 2-ni tapmaq istəsək, epsilon 2 bərabərdir. 4 vurulsun 4F. 4 düsturun özündədir. Bu düstura baxırıq. 4F bölək. PD kvadrat bölə 7. Qüvvə 4 dəfə artdığına görə 4F yazdım yerinə. PD kvadratı D-ni 2 dəfə azaltsaq, bunu yazırıq. PD kvadratı bölə 4Y. 4 də qalxır yuxarı, olur 16 vurulsun. 4F bölünsün PD kvadratı Y. Birincidə 4F bölə PD kvadratı 7. İkincidə isə 16 vuraq 4F bölə PD kvadratı 7. Deməli, nisbi uzanma 16 dəfə artar. Ümumiyyətcə, nisbi uzanmanın bu aldığımız düsturdan da görürük ki, F-dən düz, S-dən tərs asılıdır. Amma L0-dan asılı deyil. Ona görə L0-ı artırsaq, azaltsaq da dəyişməz. Çünki düsturda ixtisar gedir. Daha bir suala baxırıq. Mən bu hissəni ayırım ki, qarışmasın. Deməli, bizə deyir ki, iki dənə yük bir-birindən R məsafədə yerləşmişdir. Bu R məsafəsidir. Bu da
4 ev məsafəsidir. Və onlar arasındakı qarşılıqlı təsirin potensialı 80 zolla bərabərdir və yaxud 80 milli zol ola bilər, fərqi yoxdur. Deyir ki, 4 ev qədər azaltsaq, artırsaq, yəni uzaqlaşdırsaq, yəni 1-dən 2-yə keçirsək, onların arasındakı qarşılıqlı təsir enerjisi necə dəyişir? Öncə qarşılıqlı təsir enerjisini yazsaq, W bərabərdir, F vurulsun, R-dir. F-in yerinə K, Q1, Q2 bölək, R kvadratı vuraq, R yazsaq. Bu ümumi olaraq R-i məsafə olaraq yazmışam. Yəni enerji K, Q1, Q2 bölək, R düsturundan tapılır. Məsafədən tərs asılıdır. Ona görə də məsafə 4 dəfə artırsa, 4 dəfə azalacaq. Yəni W1 bərabərdir 80-dirsə, W2 bərabərdir W1 bölək 4, bu da bərabərdir 80 bölək 4, 20-dir. Amma bizdən soruşur ki, nə qədər artar ya da nə qədər dəyişər? Bu da W1 çıxılsın W2, 80-dən 20-sini çıxırıq 60. Ona görə yazırıq 60 milli joul azalar. Deməli, məsafə R-dən 4 dərəcə getdi. Məsafə 4 dəfə artdığı üçün burada enerji düsturu budur. Qarşılıqlı təsirin enerjisini bu düsturdan tapırıq. Məsafə R-dən 4 dərəcə getdi. Yəni 4 dəfə artdığı üçün enerji 4 dəfə azaldı. 80-i 4-ə böldük 20. Nə qədər azaldığını tapmaq üçün 80-dən 20-sini çıxdıq 60 milli joul azalıb. Daha bir maraqlı suala baxırıq. Burada 17 ilə işarələmişəm. Deməli, mail müstəvi verilib. Birinci tərəfdə mail bucağı 45 dərəcə, ikinci tərəfdə 30 dərəcədir və sistem tarazlıqdadır, deyir. Tərpənməz blokdan asılıb. Bizə deyir ki, T1 və T2-ni, M1 və T2-ni müqayisə edir. Burada M1 və M2-ni müqayisə edəcəyim. İlk öncə tarazlıq olduğuna görə, iplər bir ip olduğuna görə iplərin gərilməsi eynidir. İplərin gərilməsi eyni olduğuna görə mütləq şəkildə T1 bərabər T2 yazmalıyıq. Yəni, gərilmələr eynidir. Amma M-ləri müqayisə eləmək istəyəndə yazırıq M1J sinus 45 dərəcə bərabərdir M2J sinus 30 dərəcəyə. Bilirik ki, sinusun qiyməti artanda özü də artır. Yəni, 45 böyükdür. Ona görə M1, M2-dən kiçik olacaq. Amma qiyməti nəcər bilirsinizsə, M1J vurulsun 2-də kök altda 2 bərabərdir. M2J vurulsun 2-də 1. Hər iki tərəfdən J-lərə apardıq. İki tərəfdən də 2-ləri də aparırıq. Onda alırıq M1 vuraq kök altda 2 bərabərdir. M2 vuraq 1-ə. Yəni M1 kiçikdir M2-dən. Burada sistem tarazlıqda dediyinə görə onları aşağıya çəkən qüvvələri, yəni M1J sinus 45-i M2J sinus 45-ə bərabərləşdirir. Ya da T-lər bərabərdir zətən, bu qüvvələr də elə T-lərdir. Əgər bunlar bərabərdirsə, digər kəmiyyətləri ixtisar aparanda M1 vuraq kökdə 2 bərabərdir M2 vuraq 1-ə. Yəni M1 kiçikdir M2-dən. Ya da belə götürək, gərilmə qüvvələri eynidirsə, hansı tərəfdə bucaq çoxdursa, deməli oradakının kütləsi daha azdır. Çünki bucağın qiyməti artdıqca sinus artır. Deməli, doğru cavab T1 bərabərdir T2 və M1 kiçikdir M2-dir. İndi sizdəki suala uyğun olaraq orada variant seçilməlidir. Bu iki variant olacaq. Gərilmələr bərabər olur və hansı tərəfdə bucaq böyükdürsə, orada kütlə daha kiçikdir. Bu da bu düsturların bərabərliyinə görədir. Sonra bu 18-ci sual da yenə uyğunluq sualıdır. Ola bilər ki, nəyinsə yerin dəyişik yazmışam. V1-dən V2-nin ola bilər. Deyir ki, sükunətdə olan cisim iki daxili parçalama açısında iki qəlpəyə parçalanır. M1-in kütləsi 2V-dir, M2-nin kütləsi V-dir. Təzyiqlər nisbəti, kinetik enerji və kütlələr nisbətini tap. Birinci, üzr istəyirəm, impulslar nisbətidir. Bu birinci P impulsdur. Bilirik ki, impulsun saxlanma qanununa görə bütün parçalanmalarda impulsun saxlanma qanunu ödənilir. Yəni, P1, P2-yə bərabərdir, ona görə nisbət 1-dir. Kinetiklər nisbətini tapmaq istəsək, buradan impulslar, yəni P1 bərabərdir, P2 olduğuna görə kinetiki bu düsturundan tapırıq, PV bölünsün 2 ilə, yəni sürətdən düz asılıdır. Ona görə Y kinetik 1 bölək Y kinetik 2 bərabərdir, V1 bölək V2 kimi yaza bilərik. V1-in yerinə 2V, V2-nin yerinə V yazsaq, cavab olacaq 2.
Yine derim olabilir ki ben V'nin içi V'nin yerinde her şey yazmışam. Ama siz yine Çin etiki bu düsturdan tapasınız. PV bölü 2. Yani sürati böyük olan Çin etiki de böyük olacak. Çin etikler nispet 2'ye beraberdir. Kütleler nispetini tapsaq M1 bölü M2 beraberdir. V2 bölü V1'e. Bunu hardan alırız? Eğer impulsları beraber götürsək, yani P1 beraberdir P2 yazsa, P1'in yerine yazırız M1 V1 beraberdir M2 V2'ye. Ona göre de kütle ile sürat ters mütenasiptir. V2'nin yerine yazırız V, V1'in yerine yazırız 2V. Nispet bize verecek 2'de 1. Eğer V ile 2 V'nin yerinde eşi yazmışamsa, 2 ile 3'ün nispetleri de farklı olacak. Demek ki, impuls saxlandığına göre, yani impulslar beraber olduğuna göre, impulsların nispeti 1'e beraberdir. Çin etiki PV bölü 2 ile tapırıq. Sürati böyük olanın Çin etiki de sürat dəfə böyükdür. Yani birincinin sürati 2 dəfə çox olduğu için, Çin etiki de 2 dəfə çoxdur. Sürati çox olanınsa Çin etiki sürati çox olanınsa kütləsi azdır. Çünkü impulsun saxlanmasına göre impulslar eynidir. Yani M1 V1 beraber de M2 V2'ye. Demeli M1 bölü M2 V2 bölü V1'e beraberdir. Nispet verir 2'de 1. Sonra növbəti suala baxsaq. Bu da maraqlı suallardan biridir. Deməli, öz-özünə induksiya hadisəsində yaranan induksiya EEG-sinin cərəyan şiddətinin dəyişmə sürətinin asılılığı verilib. Bizə deyir ki, maqnit sahəsinin enerjisi 56 joule olduqda cərəyan şiddətini tapın. Öncə buradan epsilon i'nin düsturunu yazırıq. Bu L vurulsun delta i böl delta t'dir. Qarışmasın deyə bunları ayırım. Deməli, bu hissəyindən qarışmasın. L vurak delta i bölü delta dedi. Karşıda mənfi var. Mənfini yazmıram. Buradan L'i tapırıq. Epsilon i bölü delta i bölü delta t. İstənilən bir nöqtə için tapa bilirsiniz. Məsələn 14'ü 2'ye bölürsünüz. Cevab olur 7. Ya da 7'ni 1'e bölürsünüz de 7. Sonra maqnit sayısının enerji düsturunu yazırıq. W beraberdir. L i kvadratı bölü 2. Bu düsturdan i'ni tapsa kök altta 2W bölü L. Yəni 2 vurulsun 56 bölünsün 7. 56'nı 7'ye bölürük 8. 2'ni 8'e vururuz kök altta 16. Buradan da çıxır 4 amper. Deməli enerji 56 joule olduqda cərəyan şiddəti 4 amperə bərabərdir. Yenə qeyd edirəm. Öz-özünə induksiyanın düsturundan induktivliyi tapdıq. 14'ü 2'ye böldük ya da 7'ni 1'e böldük 7. W bərabərdir L kvadratı bölü 2'dən. İni tapsaq, kök altta 2W bölü L'dir. Bu da verdi. Kök altta 16, yəni 4 amper. Sonra 20-ci suala baxırıq. Bu sualda da deməli transformator sualdır. Mən şəkli tam çəkə bilməmişəm. Birinci hissədə giriş dolabında dolaqların sayı N'dir. İkincidə isə 5N'dir. Və bizdən deyir ki, U1 bərabərdir 100 olarsa U2'ni ve transformasiya əmsalını tapır. Biz öncə burada transformasiya əmsalını yazsaq K bərabərdir M1 bölü N2'dir. Ona görə N bölü 5N nisbət verir bizə 5'də 1. Yəni transformasiya əmsalı 5'də 1'ə bərabərdir. U2'ni tapsaq U2 bərabərdir U1 bölü K'dır. Yəni 100 bölü 5'də 1 bu da bərabərdir 500. U2 de beraberdi 500'e. Ya da istesez belə də tapa bilərik. Transformasiya əmsalını yaza bilərik. U1 bölü U2 beraberdi 5'te 1'e. Çünkü bu düsturdan tapılır. Buradan U2'ni tapanda 5U1. Yani çıxışdakı gərginlik girişdən 5 dəfə çoxdur. 5'i de 100'e vurduk. Cevab oldu 500. Transformasiya əmsalı 5'te 1'e beraberdi. Ve burada deməli, çıxış gərginliyi girişdən 5 dəfə çoxdur. Cavab 5'də 1 və 500'dür. 21 də fərqli suallardan biridir. Bizə deyir ki, burada 5Q, mənfi 5Q və 3Q olan 2 kürə, eyni radiuslu kürə izolyator üzərində verilib. Bu izolyatordur, yəni cərəyan elektrik keçirmir. K açarın qapasaq, onlar arasındakı qüvvə necə dəyişər? Öncə K açarın açıq vəziyyətində qüvvəni tapsaq, F bərabərdir. Bunlar arasındakı məsafəni R götürək, mərkəz arasında məsafə açarın açıq vəziyyətidir, R'dir. O zaman F1 bərabərdir K
5 çü vurulsun, çü bölünsün r kvadratı. Yani k vura 5 çü kvadratı bölü r kvadratı. Burada modul da menfi 5 çüdü. Modul da nasıl müsbet. Açarı kapayandan sonra çü 1 beraberdi, çü 2 o da beraberdi. Menfi 5 çü, üstelik çü bölü 2'di. Bu da menfi 2 çüdü. Yani her ikisinin açarı kapayandan sonra yük olacak menfi 2 çü. O zaman F2'ni tapsa F2 beraberdi k vura menfi 2 çü. Bu da menfi 2 çü bölünsün R kvadratı. Bu da k vura 4 çü kvadratı bölü R kvadratı. Biz F1 bölü F2'ni tapsak bu verir 5 bölünsün 4, 1 tam yüzde 25. Yani güve 1 tam yüzde 25 defa azalar. Mesafe değişmedi. Başlangıçta güçler 5 ve 2 idi. Yani 5'i 2'ye vurduk elədi. 5 çü kvadratı. Sonra ise her ikisi 2 çü olduğuna göre cevap oldu. 4 çü kvadratı. 5'i de 4'e bölürük. 1 tam yüzde 25. Yükü de bu kaydayla tapırıq. Yani eyni radyuslu küreler olan da güçleri topluyup 2'ye bölmeyle sonraki güçleri tapmak olur. Sonra 22'ye bakacağın istikametin tapılmasıdır. Böyle bir magnet verip magnetin kütüpleri NS'dir. Burada AB hissesinde demeli amper qüvvəsi hansı istikamette yönelir deyir. Önce biz cereyan istikametini tapaq. Bilirik cereyan müsbətdən mənfiyədir. Yani cereyan istikameti bu şekildedir A'dan B'ye. İnduksiya xətlərin bilirik ki N'dən çıxır magnetin kənarında S'e daxil olur. Ya da ki bu tip suallarda her zaman əlin için N'ye tərəf tutursunuz. Yani əlimizi salırıq magnetin içerisine. Əlin için N'ye tərəf baxır. Dört parmağı cərəyan istiqamətində tutanda baş parmağı düşür sol tərəfə. Cavab budur. Yani belə fikirləşə bilərsiniz. Bu N qütbüdür. Topluda belə suallar var. Bu S qütbüdür. Və cərəyan bu şəkildədir. Bizdən şəkildə tərəf. Çünki burada müstəvi üzərində verilib. Biz bunu fəza figuru üçün fikirləşə bilərik. Belə olanda yenə öncə induksiyanı çəkirik. İnduksiya N'dən çıxır isə daxil olur. Ovcumuza girməsi üçün əlin için tuturuq N'ə tərəf. Dört parmağı yönəldirik bizdən şəkilə tərəf. Baş parmaq düşür bu tərəf. Yəni amper qüvvəsi sol tərəfə yönəlib. Orada da cavab bu istiqamət idi. Yenə qeyd edirəm. Belə suallarda öncə cərəyan istiqamətini tapırıq. Əlin için N'ə tərəf tuturuq. Dört parmaq cərəyan tərəfə yönəldəndə baş parmaq yönelir amper qüvvəsi tərəfə. Bu fəza fiquru olduğuna göre baş parmaq yönelir sol tərəfə. 23-cü sual. Bu da farklı suallardan biridir. Deməli deyir ki, sertliği 400 Newton bölü metr olan yayın uzunluğu 50 santimetrdir. Üzerine 50 gram yük koyanda 10 santimetr sıxılır ve iplə bağlanır. İpi yandırdıktan sonra yük maksimal ne kadar hündürlüğe kalkar? Bu sualı həll eləmək üçün biz yazırıq kx kvadratı bölünsün 2 bərabərdir mj h'a. Yəni buradan öncə h'ı tapsa, maksimal qalxma hündürlüyün h'ı tapanda h bərabərdir kx kvadratı bölünsün 2 mj. Cəmiyyətləri yerinə yazırıq k'nın yerinə 400. X dediyimiz delta x'dir. Delta x tapanda 50'den 40'ın çıxırıq 10 santimetr, yəni 0,10'da 1. Burada 0,10'da 1'in kvadratı 0'dan %1 eləyir. Bölünsün 2 mj, yani 2 vurak 10 vurak 50 gram 0'dan %5'dir. Buradan 4 bölünsün, demeli 2 onu 0,10'da 5'e vuran %5'e vuranda 0,10'da 5, 0,10'da 5'i de 2'ye vuranda cevap olur 1, 4 metre. Ama burada bir şeyi nəzərə almaq lazımdır. 10 santimetre sıxılıbsa cismin onsuz da yerden hündürlüğü 40 santimetre. Üstə gəldə 4 metr gələndə ümumi H max bərabərdir. H üstə gəl 40, yəni 4 metr 400, üstə gəl 40 santimetr, cavab olur 440 santimetr. Deməli, atılmazdan əvvəl cismin yerinə olan hündürlüyü 40 santimetrdir. Bu 40'ı biz tapacağımız H'ın üstə gələcək. H'ı tapmaq üçün potensial enerjini, yəni yayın potensial enerjisini cismin potensial enerjisinə bərabərləşdirdik. Kx kvadratı bölü 2-ni bərabər elədik. Mj, deməli mj haşa. Və delta x'i tapanda delta x 50 çıxılsın 40'dır. 0,10'da 1'dir. 10 santimetre 0,10'da 1 metr. Onda bu ifadəni tapdıq ki, cisim
maksimum olarak 4 metre indirgeye kalkar ama yerden olan indirgek dediğine göre bu da yer sertliğidir. 4'ün de üstte yani 4 metre, 400 santimetrenin üstte 40 geldik. Cevap oldu 440 santimetre. Daha bir maraqlı suala bakacağım. 24. sual. Bu sualda deməli reostatın müqaviməti 6 ohmla 0 ohm arasında değişir. Burada yazmışam 6'ya en büyük kıymeti 6, en küçük kıymeti ise 0'dır. Bize deyir ki, voltmetrin, yani 4'e koşulmuş voltmetrin maksimal gösterişi 16 olarsa, minimal gösterişini tapın. Önce maksimal gösterişi tapmak için biz I'nin düsturunu yazırız. Eğer I, U max olarsa I max olar. I max olması için reostatın, bura R yazıram, mukavemetin 0 götüreceği. Ona göre yazırız. I1 beraberdi, epsilon bölünsün. 4 üstecel 2, yani epsilon bölü 6. Fikir verdiyseniz reostatı nezere almadım. Yani burada voltmetrin gösterişi maksimum olmak için cereyan şiddeti maksimum olmalıdır. Demek ki reostatın müqavimətini sıfır götürmeli. Sürücü bu vəziyyətdə dayanmalıdır. Ve biz buradan U max'ı tapsaq. U max beraberdi epsilon bölü 6 burak 4. Bu da beraberdi 16. Buradan epsilon tapsaq. 6 burak 16 bölü 4 verir 24. Yani mənbəyin gərginliyi 24. Minimal qiyməti tapanda isə artıq R-i ən böyük götürməliyik. Yəni reostatın R reostatı 6 götürməliyik ki, cəryan şiddəti minimum olsun, belə olanda gərginlik də minimum olacaq. R-i 6 götürəndə I-ni tapsaq, I bərabərdir 24 bölünsün 6 üstəgəl 6. 6 reostatın müqamətidir. Digər 6 da buradakı 4-lə 2-nin cəmidir. Və bu 24 bölü 12 beraber 2. Biz voltmetrin maks minimum gösterişini tapanda 2 vurulsun 4, bu da beraberdi 8 volt. Deməli minimum gösteriş 8 volta beraber. Birincisi voltmetr neyi ölçür ona dikkat edin. Voltmetr 4 ohmluq naqilin ya da rezistorun gərginliyini ölçür. Maksimal qiyməti tapanda biz R-i, reostatın minimum qiyməti, yəni 0 götürdük. Belə olanda I'nin düsturundan epsilon bölü 6'dır. U max'ı da tapanda epsilon bölü 6, yani I vurulsun R'den. Epsilon bölü 6 vurak 4. Buradan epsilon taptıq ya da ki ümumi U'nu deyə bilərik. Bura qütüblərdəki gərginlik 24 volt. Sonra gətirib biz minimum qiyməti tapanda reostatı ən böyük götürdük. Yəni ən böyük qiyməti 6'dır, 6 götürdük. Ve I'ni tapanda 24 bölü 6 üstü 6, 24'ü 13'e böldük 2. Cəryan şiddəti 2'dirsə, bu da bərabərdir. 2 vurulsun 4, bu da 8'dir. Çünki voltmetr, yenə deyirəm, 4'ü ölçür. Deməli, minimum qiyməti oldu 8 volt. 25-ci sualda da cəryan şiddətinin zamandan asılı qrafı verib. Bizə deyir, öz-özünə induksiya nisbətini tapın. Epsilon i'nin eyni sarğacıdır. Epsilon öz-özünə İnduksiyanın düsturunu yazsaq, L delta I bölü delta T'dir. O zaman epsilon 1'i tapsaq, eyni sarğac olduğuna göre L'i nəzər alınır. Epsilon 1 2 bölü 1'dir, yəni 2'dir. Epsilon 2'ni tapsaq, epsilon 2 tapandaysa bu, burada zamanlarda deyəsən fərqli yazmışam. Orada buna uyğun olan zaman 1'e 2 olmalıdır. Deməli 1 bölünsün 2'dir. Bu da bərabərdir. 2 də 1'dir. O zaman epsilon 1 bölü epsilon 2'ni tapsa yazırıq 2 bölü 2 də 1 cavab olur 4. Bu sual tam dəqiq mənə çatmıyor. Yəni mənə deyən də tam dəqiq dememişti. Rəqəmləri dəqiq bilmirəm. Ama ümumi bu düsturla yazırıq. Yəni delta i bölü delta t. Birinci üçün burada məsələn 2'ni 1'e böldük. İkinci üçünsə bunu 2 götürsək bu 1 bu şekilde baxaq. Bura. Bir bura olsun, iki bura. Yani her dama, iki damadan bir yazar rəqəmləri. Birinci üçün 2'dir, ikinci üçün 2'de 1'dir, nisbəti 4 götürdük. Rəqəmlər farklı da ola bilər. Növbəti suala baxırıq. Bu dərsində sinif testində olan suallardan biridir. Deyir ki, uran 92-235 nüvəsi orada şəkillə verilmişdi. Mən bunu öncəki hazırladığım təkrar sınaqlarında eyni sualı demək olaraq paylaşmışdım.
Uran-92-235 neytron təsirilə parçalanır. Alınan Y nüvəsi hansı nüvədir? Yəni, soruşduğu budur. Biz burada öncə 92-235-in üzərinə bir dənə neytron gəldiyinə görə bu olur 92-236. Sonra 3 dənə neytron alınırsa və yük ədədi 92-dir, burada 36-dır. Y elementinin Z-ini tapsaq, burada 92-dən çıxırıq 36-sı, bu verir 56. Yəni, Y elementinin aşağı hissəsi 56-dır. Yuxarı hissəni, yəni kütlə ədədini tapanda isə 236-dan çıxırıq 3 dənə neytron, yəni 3 endi və 92. Ona görə çıxırıq 95-i. 95 çıxanda bu da verir 141. Axtardığımız nüvə, Y nüvəsi 56-141-dir. İndi orada hansı element verilibsə cavab odur. Yenə qeyd edirəm, burada həm yük, həm də kütlədin saxlanma qanunu ödənilir. Sadəcə neytronla parçalandığı üçün 92-235-ə yox, 92-236-ya baxırıq. Yəni parçalanan budur. 3 dənə neytron yarandığına görə 92-nin üstə 3 gəldik, 95. 236-dan 95 çıxdı, 141. Z-i isə tapanda sadəcə 92-dən 36 çıxdıq, bu da 56. 27-ci sual. Burada deyir ki, nüvəsinin yükü 19,2 vuraq 10 üstü mənfi 19 kulondur. Bu hansı nüvə elementin nüvəsidir? Burada da tapmaq üçün yükün düsturunu yazırıq. 2 bərabər NY və buradan N-i tapsaq, N protonların sayıdır, yəni sıra nömrəsidir. N-i tapanda 2 bölünsün 7. 19,2 vuraq 10 üstü mənfi 19, 1,6 vuraq 10 üstü mənfi 19. 10 üstü mənfi 19 dərəcə edir. Bunu 192 bölək 16 kimi yazırıq. Nisbət bizə verir. Bunları 8-ə ixtisar aparsaq aşağıda qalır 2, yuxarıda isə deməli 24, cavab olur 12. Bu da maqneziyum elementidir. Sıra nömrəsi 12-dir. Səhv eləməmişsə 12-27 olmalıdır. Fərqli də ola bilər. Amma yəni protonların sayı 12-dir. Ona görə nüvəsi də nüvəsinin yükü əgər 19,2 kulondursa, deməli bu maqneziyum elementinə aiddir. Növbəti suala baxırıq. Burada deyir ki, çökük gücü verilib, hansı cismin xəyalı mövhumdur? Biz də bilirik ki, D kiçikdir F olduqda, yəni cisim güzgünün fokus məsafəsindən yaxında yerləşdikdə xəyal mövhumu olur. Ona görə cavab 5-dir. Fokusdan yaxında olan yalnız 5 nöqtəsidir. 5 cismidir daha doğrusu. 29-cu sual. Çıxışı verilib və H Planck sabiti verilib. Lambda max istəyir. Bir də S işıq sürətlə verilməlidir. 3/18. Yəqin ki, mən qeyd edəndə unutmuşam. O zaman A çıxışın düsturunu yazırıq. H-nin minimal ya da ki, H-S bölünsün lambda maksimal. Çünki bizə deyir ki, qırmızı sərhəddə uyğun dalga uzunluğunda. Buradan lambda maksı tapsaq, bu H-S bölünsün A çıxışdır. Yəni, 4,2 vuraq 10 üstü mənfi 15 vurulsun 3 vuraq 10 üstü 8 bölünsün 4,2. Elektron volt olduğuna görə burada çevirmə eləmədir. 4,2-lər gedir. Burada qalır 3 vuraq 10 üstü mənfi 7. Bunu da yazırıq 300 vuraq 10 üstü mənfi 9. Cavabın nanometrinin istədiyinə görə cavab 300 nanometrdir. Yəni birbaşa lambda maksın düsturunu işlətdik. H-C bölünsün A çıxır. 30-cu sual da maraqlı suallardan biridir. Deməli, sarğacın induktivliyini verib 0,2. Elektromagnet rəqslərində maqnit sayısının enerjisini elektrik sayısının enerjisindən asılıq qrafiki verilib. Bizə deyir ki, maqnit yerinin maksimum qiymətini tap. Öncə buradan tam enerjini tapsaq, W tam bərabərdir, W elektrik üstə gəl, W maqnit. Yəni, 10 üstə gəl 6, cavab 16. Sonra tam enerjinin düsturunu yazsaq, bu Fi maksın kvadratı bölə 2 eldir. Buradan Fi maksı tapsaq, kök altda 2 W tam vurulsun L. Yəni, 2 vurulsun. Tam enerjinin yerinə yazırıq 16 vuraq 10 üstü mənfi 3. Çünki millicə oldu, buna diqqət etmək lazımdır. Vurulsun 0,2. Bunu bu şəkildə yaza bilərik. Deməli, 2-ni 0,2 vuranda 0,4, 16-ya vuranda 6,4 eləyir. Yazaq 64 vuraq 10 üstü mənfi 4, yəni 1,0 verdi ora. Bu da kökdən çıxır 8 vuraq 10 üstü mənfi 2.
Cevaplar milli ve belirlendi. Bunu da 8 vurak 10 üstü mənfi 2'ni de yazırıq. 80 vurak 10 üstü mənfi 3. Yəni 80 milli Weber. Deməli, tam enerjini tapmaq üçün elektriklə magneti topladıq. Sonra tam enerjinin 16 tapdıq. W tam bərabərdir Fi maksın kvadratı bölü 2 evdən. Fi maksı tapsaq, bu verir bizə kök altında 2 W tam vurak ev. Hesablama da verdi 8 vurak 10 üstü mənfi 2, yəni 80 vurak 10 üstü mənfi 3 ya da 80 milli Weber. 31-ci-də də belə bir sual vardı. Maddə miqdarı. Maddə miqdarının vahidi 1 moldur və əsas BC-də əsas vahiddir. Sonra konsentrasiya vahid həcmdəki molekulların sayıdır. Molar kütlənin isə vahidi kilogram bölü moldur və 1 moldakı kütlədir. 1 molun kütləsidir. Yenə deyirəm, maddə miqdarına orada variantlardan gedirdi. Vahidi 1 moldur və BC-də əsas vahidlərdən biridir. Çünki 7 əsas vahidlərdən biridir maddə miqdarı mol. İkincisi, konsentrasiya vahid həcmdəki molekulların sayıdır. Çünki N bərabərdir, M bölü B-dir. Üçüncüsü, molar kütlə vahidi kilogram bölü moldur və 1 molunun kütləsidir. Maddənin 1 molunun malik olduğu kütlədir. Daha bir müqayisə sualı var. Deməli, alfa zərrəcik, proton, neytron və elektronun kütləsi müqayisə edəcək. Bu zərrəciklərdən kütləsi ən böyük olan alfa zərrəcikdir. Bu böyükdür neytrondan, o böyükdür protondan, o da böyükdür elektrondan. Ümumiyyətcə, zərrəciklər içərisində bu zərrəciklər içərisində kütləsi ən kiçik olan elektrondur. 9 vurak 10 üstü mənfi 31 kilogram. Alfa zərrəciyin kütləsi 4 atom kütlə vahididir. Protonun kütləsi 1 atom kütlə vahididir. Neytronsa protondan ağırdır. Yəni bir az miqdarda da olsa neytron protondan ağırdır. Ona görə doğru cavab belə olacaq. Alfa böyükdür neytrondan, neytron böyükdür protondan, o da böyükdür elektrondan. 33-cü suala baxaq. Bu sualın variantlarını tam dəqiq bilmirəm. Sadəcə şəkil bu formadadır. Yəni qarışıq birləşmə verilib. R2 4 R'dir, R3 R'dir, R1 də R'dir. Birinci, bilirik ki, qayışa toxunan nöqtələrin sürətlər nisbəti 1-dir. Yəni, cavablardan biri 1-dir. Cavablardan biri 4. O birisi də 0,25-dir, yəni 4-dir. Cavabı 1 olan bir A-dır. Çünki 2 və 3 qayışa toxunduğuna görə V2 bölə V3 1-ə bərabərdir. Bir də N2 bölə M1-dir. Yəni, eyni diskin üzərində olduğuna görə tezliklər də eynidir AB. Cavabı 4 olan N3 bölək N2-dir. Çünki N3 bölək N2-ni biz yaza bilərik R2 bölək R3 radiusdan tərs asılıdır. R2-nin yerinə R yazırıq. Daha doğrusu 4-dir. R3-ün yerinə R nisbət bizə verir 4. Yəni 4 olan tezliklər nisbətidir. Bura gedir C. Nisbəti 4-də 1 olansa periodlar nisbətidir. Çünki T3 bölək T2 bu bərabərdir. R3 bölək R2-dir, radiusdan düz asılıdır, periodlar nisbəti qarşı götürmədə. R3-ün yerinə R yazırıq, R2-nin yerinə yazırıq 4-dir, nisbət verir 4-də 1, 0,25. Buna da uyğundur D variantı. Yenə qeyd edirəm, bu sual tam mənə çatmayıb. Yəni, mən sadəcə təxmini deyiblər, belə çəkmişəm sualı. Əsas odur ki, qarşıya toxunan nöqtələrin sürətlər nisbəti 1-dir, eyni diskin üzərində olanları tezlik və periodlar nisbəti 1-dir. Digərlərin qayışa toxunan 2 və 3-ün tezlikləri müqayisə eləsək radiusdan tərs, periodları müqayisə eləsək radiusdan düz asılıdır. 34-cü sual. Bizə deyir ki, hansı cismin getdiyi yol yer dəyişmədən böyük ola bilər? Bu testdə, bəzi testlərdə birinci sual olub. Bu tip suallarda hansında yavaşdan hərəkət edirsə, orada L böyükdür, S şərti ödənə bilər. Ola bilər deyir onsuz da. Mütləq belədir demir. Yəni, məsələn, S-i veribsə 4-də çıxılsın T kvadratı burada ola bilər. S-i veribsə mənfi 2T üstə gəl T kvadratı burada da ola bilər. Çünki yavaşlayan. Yavaşlayan hərəkətdə yol yeri dəyişmədən böyük ola bilər.
İki variant uyğun gelir, ama variantlar gelip satmadığına göre tam bilmirəm. 35-ci suala baxaq. Bu mənə çatan son sualdır. Yəni digər 5 sual mənə çatmayıb. Yenə qeyd edirəm, əgər siz sualları bilirsiniz, ya rəylərdə yaza bilərsiniz, ya da mənə göndərə bilərsiniz. Sual belə idi ki, 0,8 metrlik cismin kölgəsi 1,2 metrdir. Kölgəsi 15 metr olan ağacın hündürlüyünü tapın. Bu tənasüblə tapırıq. Əgər 0,8-ə 1,2-dirsə, x-ə 15-dir. Buradan düzmü tənasüb olduğuna görə x-i tapanda 15 vuraq 0,8 bölünsün 1,2. Buradan 0,8 ile 1,2'ni 0,4'e bölsək, burada kalır 2, burada kalır 3. 15 vurulsun 2 bölü 3, 30'u da 3'e bölürük 10. 10 metrdir. Yani 1,5 defa artır. Onsuz da 0,8'i 1,5'e vuranda bizə verəcək 1,2. Çünkü bu kölcə məsələlərini belə yaza bilərik. H1, yani bunu belə yazaq, L1 bölü H1 bərabərdir L2 bölü H2'ye. Yəni L1 birincinin kölgəsidir. 1,2 bölünsün öz hündürlüyü 0,8 bərabərdir 15 bölünsün H2. Buradan H2-ni tapsaq yenə eyni şeyi verəcək. 15 bıraq 0,8 bölünsün 1,2. Bu da cavab 10 metrdir. Əgər 0,8-in kölgəsi 1,2 metrdirsə, yəni 80 sm, 10 metrin də kölgəsi 15 metr olacaq. Beləcə videonu burada yekunlaşdırıram. Yenə müəllim adını qazanan hər bir şəxsi təbrik edirəm. Nəticələrinizi videonun açıqlama hissəsində qeyd edə bilərsiniz. Ümumiyyətlə sualların çətinlik dərəcəsi necə idi? Keçən ilə görə bu ilin sualları daha çətin yoxsa daha asan idi? Fikir bildirsəz, çünki fikirləriniz mənim üçün də maraqlıdır. Sağ olun, növbəti videolarda görüşəcəyik.